Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda şok olay. Evinə gizli kamera koydu. Azərbaycanda Türk ürpədən hadisə baş verib. Global Net Titul Aza istinadla xəbər verir ki, pulları yoxa çıxan ev sahibi evinə gizli kamera yerləşdirərək oğrunun izinə düşmək istəyərkən həyatının şokunu yaşayıb. Çıxış yolu Afət Rahil qızı ilə verilişində başına gələn dəhşətli hadisəni danışan şəxs bildirib ki, gizli kameranı açanda həyat yoldaşının ona iki kişi ilə xəyanət etdiyi kadrları ilə üzləşib. Tükürpədən hadisə ətraflı videoda.